Axşamınız xeyir, efirdə günün nəbzi proqramıdır. 2016-cı il Azərbaycanda iqtisadi islahatlar ili kimi yadda qaldı və bu islahatlarda bir neçə prioritetlər var idi. Bu prioritetlərdən biri biznes mühitinin yaxşılaşdırılması, eləcə də investisiya mühitinin daha da təkmilləşdirilməsindən ibarət idi. Elə bugünkü verilişimizdə də biz Azərbaycandakı mövcud vəziyyəti qiymətləndirəcəyik studiyamızın qonaqları ilə. Studiyamızın qonaqları isə İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov, Azərbaycandakı Amerika Ticarət Palatasının icraçı direktoru Natəvan Məmmədova, İqtisadçı ekspert Vüqar Bayramov və Azərbaycan Meyvə Tərəvəz İstehsalçıları və İxracatçıları Assosiasiyasının sədri, eləcə də Buta qrupun rəhbəri Bəşir Quliyevdir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sayın müəllim, ilk olaraq istəyərdik elə sizdən başlayaq. 2016-cı il iqtisadi islahatlarla yadda qaldı və ümumiyyətlə bu islahatları qruplaşdırsaq, biz görürük ki, həm burada institusional islahatlar var, həm biznes mühitinin yaxşılaşdırılması var, eləcə də investisiyaların təşviqi üçün müəyyən tədbirlər görülüb. İlk olaraq, yəni söhbətimizə keçid almazdan əvvəl, Azərbaycandakı investisiya mühitinə keçid almazdan əvvəl istəyərdik, real vəziyyəti qiymətləndirəsiniz, real vəziyyət Azərbaycanda necədir? Buyurun. Çox sağ olun, Rüfət müəllim, bu aktual mövzuya vaxt ayırdığınız üçün. Qeyd etmək istərdim ki, ölkədə sahibkarlığın inkişafı, biznes mühitinin yaxşılaşdırılması ölkə başçısı möhtərəm Cənab İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən iqtisadi siyasətin əsas tərkib hissəsidir. Bugün görülmüş məqsədyönlü işlər nəticəsində sözün əsl mənasında Azərbaycanda müasir biliklərə yiyələnmiş, xarici təcrübəyə yiyələnmiş güclü sahibkarlar ordusu formalaşmışdır. Bugün Azərbaycan iş adamı tək ölkəmizdə deyil, ölkəmizdən kənarda, xarici ölkələrdə biznes fəaliyyəti ilə məşğul olur, istehsal sahələri ilə məşğul olur, xidmət sahələri ilə məşğul olur və beləliklə ölkəmizin xarici iqtisadi əlaqələrində çox aktiv rol oynayır. Xüsusilə ticarət dövriyyəsinin artırılmasında xarici ölkələrlə Azərbaycan iş adamlarının rolu danılmazdır. Və əlbəttə bu da ölkə başçısının sahibkarlığın inkişafına göstərdiyi diqqətin bariz nümunəsidir. Ümumiyyətlə, ölkəmizdə sahibkarlığın inkişafına diqqətin əsası xalqımızın ümumili lideri Heydər Əliyev tərəfindən qoyulmuşdur. İlk dəfə ümumili liderimiz 2002-ci ilin aprel-may aylarında yerli və xarici sahibkarları bir araya toplayaraq, onları maraqlandıran suallar, qarşılaşdıqları problemlərlə maraqlandı və məhz həmin tarixdən ölkədə sahibkarlığın inkişafı ilə bağlı çox ciddi qərarlar qəbul edildi. Sərəncamlar, fərmanlar imzalandı, dövlət proqramları qəbul edildi, xüsusilə kiçik sahibkarlığın inkişafı ilə bağlı. Və əlbəttə, bugün sahibkarlığın inkişafına göstərilən diqqət məhz ölkə başçısının 2006-cı il aprel ayının ölkəmizə sahibkarlığın inkişafı günü elan edilməsi ilə yadda qaldı və bu da bir daha ölkə başçısının sahibkarlığın inkişafına göstərdiyi diqqətin bariz nümunəsidir. Bilirsiniz, dünyada baş verən iqtisadi proseslər, xüsusilə neftin qiymətinin dəfələrlə düşməsi, xarici iqtisadi konyunkturun və digər amillərin dəyişməsi fonunda məhz ölkə başçısının həyata keçirdiyi bu iqtisadi siyasətin nəticəsidir ki, Azərbaycan iqtisadiyyatı bu iqtisadi şoklara dayanıqlıq nümayiş etdirir. Və bu fonda, əlbəttə, bu siyasətin tərkib hissəsi olan biznes mühitinin yaxşılaşdırılması önəmlidir. Mən xüsusilə qeyd etmək istəyirəm ki, 2015-ci ilin sonlarından etibarən ölkədə sahibkarlığın inkişafı ilə bağlı, ümumilikdə iqtisadiyyatın inkişafı ilə bağlı ölkə başçısının həyata keçirdiyi iqtisadi islahatlar paketi çərçivəsində bir sıra strateji qərarlar qəbul olundu. Və mən xüsusilə sahibkarlıq subyektlərində yoxlamaların dayandırılmasını qeyd etmək istəyirəm ki, məhz ölkə başçısının təşəbbüsü ilə deməli, qanunvericilik təşəbbüsü Milli Məclisə göndərildi və yoxlamaların dayandırılması ilə bağlı 2015-ci il noyabr ayının 1-dən itibarən növbəti 2 il müddətinə sahibkarlıq subyektlərində yoxlamalar dayandırıldı. Bu sahibkarlarımıza nə verdi? Əlbəttə, sahibkarlar vaxt itkisindən azad oldular. Əlavə xərclərdən azad oldular. Yəni bu yoxlamalara, yoxlayıcı orqanlara hansısa bir vaxtın sərf olunmasını öz fəaliyyətlərini genişləndirməyə sərf etdilər. Yeni istehsal sahələrini qurmağa sərf etdilər ki, bu da həqiqətən onlar üçün çox böyük bir dəstək tədbir oldu. Sahib müəllim, üzr istəyirəm. Yəni biz müstəqillik dövründə iqtisadiyyatımıza əgər formalaşdırsa, əgər iki qrupa bölsək tutaq ki, belə aydın olur ki, iqtisadiyyatın birinci mərhələsində bu, yəni inkişafın birinci mərhələsində bu resursa əsaslanan iqtisadiyyat isə hazırda biz məhsuldarlığa əsaslanan iqtisadiyyata, yəni keyfiyyətçi yeni mərhələyə keçid alır. Və bu keyfiyyətçi yeni mərhələnin də əsas komponentlərindən biri təbii ki, ölkədə biznes mühitinin daha da belə deyək, prosedurların sadələşdirilməsi, vətəndaş
məmnunluğun təmin edilməsi, vətəndaş, dövlət məmuru təmasının minimuma indirilməsi prinsipləri əsas götürüldü. Mən biznes mühitindən danışarkən bir məqamı da qeyd edim ki, bu islahatlar paketi çərçivəsində bilirsiniz, ölkədə bir sıra fəaliyyət növləri, rəqəmlə desək, 59 fəaliyyət növü lisenziyalaşdırılırdı. Və məhz ölkə başçısının tapşırığına uyğun olaraq bu istiqamətdə də prosedurların sadələşdirilməsi, şəffaflığın təmin edilməsi və vətəndaş dövlət məmuru təmasının minimuma endirilməsi məqsədi ilə vahid pəncərə prinsipinin tətbiqi ilə bağlı işlərə başlanıldı və deməli lisenziyaların sayı 59-dan 37-yə endirildi. Lisenziyaların verilmə müddəti deməli müddətsiz oldu. Vahid pəncərə prinsipi olaraq deməli belə deyək, bir sıra dövlət təhlükəsizliyinə aid olan fəaliyyət növləri istisna olmaqla digər lisenziyalaşdırılan fəaliyyət növləri artıq İqtisadiyyat Nazirliyi tərəfindən Asan Xidmət Mərkəzində verilməyə başladı. Və bugünə qədər deməli 3200-dən artıq lisenziya sahibkarlarımıza verilmişdir ki, 2015-ci il noyabr ayının 2-sindən etibarən. Və bu da deməli vahid pəncərə prinsipi olaraq asan xidmət mərkəzlərində İqtisadiyyat Nazirinin tərəfindən vətəndaşlara təqdim olur. Bu islahatlar digər sahələrdədir. Misal üçün xarici ticarət əməliyyatlarının aparılması, gömrük sahəsində deməli belə deyək, yeni texnologiyalar, prosedurların sadələşdirilməsi, elektron bəyan etmə sisteminə keçirildi. Və yaşıl dəhliz, beynəlxalq təcrübədə tətbiq olunan yaşıl dəhliz və digər belə deyək, sistemlərin tətbiqi ilə bağlı qaydalar təsdiq olundu ki, bu da əlbəttə öz növbəsində beynəlxalq hesabatlarda öz əksini tapır. Mən xüsusilə görülmüş işlərin bir neçə hesabatlarda, o cümlədən, deməli, Dünya Bankının bilirsiniz, hər il dərc etdiyi bəzən 190 ölkə, 189 ölkədə biznes mühitinə dair doing business hesabatlarında məhz ölkələrdə biznes mühitləri qiymətləndirilir, vəziyyət qiymətləndirilir, sahibkarlığa göstərilən dövlət xidmətlərinin asanlığı qiymətləndirilir və analoji olaraq digər ölkələrlə müqayisə aparılır və ölkəyə bir reyting verilir, bir bal verilir. Və məhz görülən işlərin nəticəsində bugün ölkəmiz, deməli, 189 ölkə arasında 65-ci yerdə qərarlaşır və deməli 3 və daha çox islahat keçirmiş 29 ölkə sırasına daxil olmuşdur 2016-cı ilin hesabatında. Həm də üzr istəyirəm, həmin o qeyd etdiyiniz doing business hesabatı may ayına qədər. Yəni əlbəttə, bir ili əhatə edir, bəli. Ondan sonra qəbul edilmiş islahatlar. Bu il daha da yaxşılaşdırma imkanımız var. Əlbəttə, bu ildə həyata keçirilən islahatlar doing business 2017 hesabatında öz əksini tapacaqdır ki, hesab edirəm ki, bu görmüş işlər ona müsbət təsir edəcək. Bir məqamı da qeyd edim. Dünya İqtisadi Forumu da bilirsiniz ki, rəqabət qabiliyyətlik üzrə, yəni belə deyək, əvvəl 140 ölkə arasında, bu il demək, bu il deyəndə 2016-cı ildə 138 ölkə arasında deməli iqtisadiyyatların rəqabət qabiliyyətliyi üzrə hesabatlar da hazırlayır və burada da ölkəmiz 138 ölkə arasında 37-ci yerdə qərarlaşdı və əlbəttə bu da beynəlxalq ekspertlər tərəfindən ölkədə həyata keçirilən islahatlara verilən qiymətin bariz nümunəsidir. Atama xanım, Sahib müəllim kifayət qədər müfəssəl məlumat verdi, yəni görülən işləri həm tarixili baxımdan, həm də post-neft dövründə qarşıya qoyulan vəzifələr baxımından sıraladı və qruplaşdırdı, qeyd elədi hamısını. Mənim yadımdadır, keçən il apreldə Cənab Prezident Azərbaycandakı Əmək Ticarət Palatasının üzvlərini qəbul etdikdən sonra elə bu studiyada görüşmüşdü, verilişimiz olmuşdu. Təbii ki, həmin vaxtdan 9 ay keçir və bu müddət ərzində də islahatlar davamlı xarakter aldı. Azərbaycanda biz bilirik ki, xarici investorlar arasında, yəni xarici investorların cəmləşdiyi ən böyük qrup, ən böyük təşkilat, yəni 80% səhv eləmirəmsə, elə Amerika Ticarət Palatasında cəmləşir və həmin o Ticarət Palatasının rəsmisi kimi sizin də fikirlərinizi almaq təbii ki, dəyərlidir bizim üçün. Siz necə düşünürsünüz? Azərbaycanda Prezident İlham Əliyevin təşəbbüsü və iradəsi ilə aparılan iqtisadi islahatlar ölkədəki biznes mühitinin liberallaşmasına necə təsir göstərir və xarici investorların bir nümayəndəsi olaraq siz bunu necə dəyərləndirirsiniz? Təşəkkür edirəm dəvətinizə görə. Həqiqətən də çox maraqlı bir mövzudur. Arxada qoyduğumuz 2016-cı il çox maraqlı, çətin və eyni zamanda uğurlu bir il idi. Biz palata olaraq sizin qeyd etdiyiniz o görüş bizim üçün ən böyük əldə etdiyimiz uğur idi və dəfələrlə təkrar edirəm, bu görüş bizim üçün nə üçün önəmli idi? Çünki biz mən bir Azərbaycan vətəndaşı kimi və orada təmsil olunan xarici investorlar biz bir daha ölkədə aparılan iqtisadi islahatlara cənab prezidentin verdiyi dəstək və onun sizin qeyd etdiyiniz kimi iradəsinin olmağı və tamamilə bunun qaçılmaz olduğunu bizə bildirməsi bizim üçün oradan aldığımız ən önəmli mesaj idi. Və ondan sonra bir
Bilirsiniz ki, ötən il biz ona yaxın konferans eləmişik, fərqli-fərqli mövzularda. Və hər bir konferansımız o qədər canlı keçmişdir ki, və bu konferansların hər birində müvafiq dövlət qurumlarının rəsmiləri də iştirak etmişdir və bu bizim üçün çox gözəl bir göstəricidir. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, hökumət bəlkindən də daha artıq özəl sektorla danışmağa, dialoqa və dialoqun nə qədər önəmli olduğunu qəbul edir və bu işin inkişafına öz töhfəsini verir. Qaldı ki, iqtisadiyyatımızın liberallaşmasına, yəni liberal iqtisadiyyat əməyin və kapitalın azad hərəkəti deməkdir və investor nə istəyər? Investorun da sözsüz ki, ən çox marağında olan məsələlər bunlardır. Və hökumətin buradakı rolu, yəni mümbit şəraitin yaradılması, qanun aliliyinin təmin olunması kimi rollar hökumətin üzərindədir və sahibkarların da öz üzərinə çox böyük burada məsuliyyət düşür. Bundan faydalanmaq, bunu düzgün anlamaq, bundan suyu istifadə etməmək kimi məsələlər çox önəmlidir. İnvestorların marağı ölkəyə yetəri qədər yüksəkdir və artmaqda davam edir. Buna birincisi, ən birincisi sözsüz ki, ölkədə aparılan islahatlar və əldə etdiyimiz, bayaq hörməti sahib müəllimin də qeyd etdiyi kimi beynəlxalq reytinqlərdə bizim əldə etdiyimiz yerlərdir, nailiyyətlərdir. Digər tərəfdən Azərbaycanın coğrafi yerləşməsidir. Bu kimi amillər Azərbaycanı xarici investorlar üçün çox maraqlı bir məkana çevirmişdir. Və bununla belə xarici investor gəldiyində onun qorunduğunu, və onun investisiyalarının qorunduğunu, onun maraqlarının qorunduğundan əmin olmalıdır və bu onların ən birinci verdiyi suallardır. Ona görə bizim də Ağ Sənəd adlandırdığımız bu bizim tövsiyələrimiz və müşahidələrimizi özündə ehtiva edən sənəddə də biz bəzi bu məsələlərə toxunmuşuq ki, bugün Azərbaycanda investorlara, istər yerli investorlara, istər xarici investorlara yetəri qədər təşviqlər verilir. Yəni, çox böyük sayda təşviqlər verilir və bunları davam etdirmək lazımdır və bunları kommunikasiya etmək lazımdır. İstər yerli investorlara, istər xarici investorlara bunu kommunikasiya etmək lazımdır. Azərbaycanın çox gözəl bir nümunəsi var. Bəli, biz artıq post-neft erasına keçirik, amma Azərbaycanın neft sahəsini inkişaf etdirməsində çox bir gözəl bir təcrübəsi var. Yəni, hasilatın pay bölgüsü adlandırdığımız bir mexanizm var. Məsəl üçün, bu mexanizm çox, həqiqətən çox gözəl işləmiş və bugün biz hər birimiz onun bəhrəsini görürük. Ola bilsin ki, xarici investorların daha da çox marağını cəlb etmək üçün, xarici investorları özlərini daha da qorunmuş hiss etmələri üçün ola bilər ki, qeyri-neft sahəsində də belə bir anlaşmalara baxmaq olar, imkanlarına baxmaq olar. Digər tərəfdən, Azərbaycanda son zamanlar aparılan islahatların və çox önəmli qolu da məhkəmə sistemində aparılan islahatlardır və məhkəmə sisteminin elektronlaşdırılması kimi, alternativ mübahisə həlli imkanlarının olması kimi suallar investorları çox maraqlandırır və biz hər zaman, yəni bildiyiniz kimi Azərbaycan investisiya yatırmaq istəyən potensial investorların böyük əksəriyyəti bizə müraciət edirlər, bizə suallar verirlər, bizdən görüşlər istəyirlər və bu onların verdiyi suallar sırasında olan suallardır və biz hökumətə öz tövsiyələrimizdə bunu bildiririk. Çıxışınıza nəzərən belə qruplaşdıra bilərik ki, yəni investorları ölkəyə cəlb eləyən məqam var. İlk növbədə onların maraqlarının qorunması, əlverişli investisiya mühitinin olması və biznesdə aparılan liberallaşdırma siyasəti bu vacib komponentləri. Bəli, bəli, tamamilə razıyam. Vüqar müəllim, siz bir müstəqil ekspert kimi bu səhiyyə daha bir nələri əlavə eləyə bilərik. Özəl sektorda payının artmasına, iqtisadiyyat, ölkə iqtisadiyyatının artmasına töhfəsini necə görürsünüz, necə qiymətləndirirsiniz? Əvvələ siz doğru olaraq iqtisadi inkişafı iki mərhələyə böldünüz. Mən həmin o mərhələdən çıxış edərək qeyd etmək istərdim ki, birinci mərhələdə infrastrukturun formalaşması və inkişaf etdirməsi müşahidə olundu və sahibkar üçün biznes mühiti vacibdir. Sahibkar nə istəyir? Sahibkar infrastruktur istəyir, çünki onun istehsal etdiyi məhsulların bazara, daxili və xarici bazara çıxarılması imkanları olmalıdır. Sahibkar təbii ki, fasiləsiz kommunal xidmətlər və digər xidmətləri almaq istəyir və əslində, iqtisadi inkişafın birinci mərhələsində regionlar daxil olmaqla məhz həmin infrastruktur formalaşdı. Bu sahibkar üçün investisiya mühiti qədər əhəmiyyətlidir. Və praktik olaraq istər yerli, istər xarici sahibkarlar artıq həmin infrastrukturdan istifadə etmək və faydalanmaq imkanlara malikdirlər və təbii ki, gələcəkdə də malik olacaqlar. Və digər məqam sahibkarlıq mühitidir, investisiya mühitidir. Və artıq təbii infrastrukturun formalaşması ilə yanaşı sahibkarlıq mühitinin yaxşılaşması da müşahidə olunur. Mən təbii söhbət sahibkarlıq və investisiya mühitinin yaxşılaşması heç də 2014 və 2015-ci illərdən sonra başlamayıb. Asan xidmətə baxın, asan xidmət yalnız vətəndaşlar deyil, eyni zamanda sahibkarlıq xidmətidir və asan xidmət Azərbaycanda
neft gəlirlərinin çox olduğu dövrdə yarandı. Və bu onu göstərir ki, əsənətli neft gəlirlərinin çox olduğu dövrdə belə sahibkarlıq mühiti, investisiya mühitinin yaxşılaşdırılması ölkə prezidentinin diqqətində və ölkədə bir siyasi iradə olub. Sadəcə indi daha konkret məcraya dönəlir. Təbii, artıq post-neft dövrüdür və post-neft dövrünün öz çağırışları və öz prioritetləri var. Və Azərbaycanın da məhz investisiya mühitinin yaxşılaşması baxımından ən böyük üstünlüyü ondan ibarətdir ki, məhz bu da təbii ki, cənab prezidentin təşəbbüsü ilə baş verdi. Azərbaycan post-neft dövrünü çox çevik şəkildə hiss etdi və çox sevik şəkildə artıq o iqtisadiyyatın ikinci mərhələsinə qədəm qoydu və artıq islahatların resursa əsaslanan inkişafdan artıq post-neft dövrünün prioritetlərinə əsaslanan və onun üzərində qurulmuş iqtisadi inkişafa yönətməyi başladı və təbii ki, investisiya mühitinin yaxşılaşdırılması məhz 2014-cü ildən sonra biz daha çox müşahidə etməyə başladıq. Çünki post-neft dövrünün prioritetləri artıq qeyri-neft sektorunun inkişafıdır, qeyri-neft sektorunun ixrac potensialının artırılması və daxili bazarda yerli məhsulların bolluğunu yaratmaqdan ibarət. Və Sahib müəllim təbii ki, bu islahatlarla bağlı çox geniş və çox müvəssil məlumat verdi. Və bu islahatlar, təbii ki, bu islahatlar bir tərəfdən sahibkarlar üçün dövlət dəstəkdir, digər tərəfdən bu investisiya mühitinin yaxşılaşdırılması yolu ilə əslində yeni sahibkarların, yeni investisiyanın ölkəyə cəlb edilməsinə hədəflənən bir addımlardır və islahatlardır. Məqsəd yalnız hal-hazırda fəaliyyət göstərən sahibkarların müdafiəsi və dəstəkdir. Təbii ki, məqsəd eyni zamanda həmin sahibkarların dəstəklənməsi ilə yanaşı, həm də yeni investisiyanın cəlb edilməsi. Çünki istər 2014-cü ildən sonra, istər 2014-cü ilədək olan bütün ölkə prezidentinin istər müşavirələrdə, istər digər görüşlərində ən çox qeyd etdiyi məsələlərdən biri xarici investisiyaların cəlb edilməsi və qeyri-neft sektorunun həmin investisiyaların yönəldilməsidir. Artıq dövlətin təbii ki, neft resursu əsaslanan inkişaf olanda dövlət əsas investoru idi, infrastrukturu formalaşdırdı. Amma dövlətin, biz liberal iqtisadiyyat qaydalarına diqqət yetirsək, dövlət artıq investor rolunu sahibkara verir. Və həmin o investor rolunu sahibkara verərkən artıq investisiya mühiti ilə verir. Çünki dövlət investisiya mühitini yaxşılaşdırır, infrastruktur qurur və bu mühitdə artıq sahibkar imkan yaradır ki, investor olsun, investisiya etsin və nəsədə bu investisiya etmək həm yeni şeylərin yaradılması deməkdir, idxaldan asılılardan qaldırılması deməkdir, ixrac potensialının artırılması deməkdir ki, bu da aslında birbaşa post-neft dövrünün hədəflərinə uyğun. Sadəcə bir faktı demək istərdim ki, biz indi beynəlxalq yükdaşımalarda qeyd etdik. 2016-cı ildə qeyri-neft sektorunda beynəlxalq yükdaşımalar 65% artıb. Yəni, söhbət yalnız bir il ərzində artımdan gedir. Bu, kifayət qədər böyük rəqəmdir. Niyə artıb? Ona görə artıb ki, artıq elektronlaşma var, süni bariyerlər yoxdur. Dediklərinə əlavə edəyim. Dövlət biznes mühitinin yaxşılaşdırılmasından bərabər yeni mexanizmlər təklif edir sahibkarlarımıza. Xüsusilə ölkə başçısının rəhbərliyi ilə həyata keçirilən sənayeləşmə siyasəti çərçivəsində beynəlxalq standartlara uyğun sənaye parkları yaradılır, sənaye məhəlləri yaradılır, kənd təsərrüfatı sahəsində iri fermer təsərrüfatları, agroparklar yaradılır. Sənaye parkları çərçivəsində sahibkarlara, rezidentlərə 7 il müddətində güzəştlər təklif olunur, tətbiq olunur. Eyni zamanda və sənaye parklarında biz bilirik ki, rezidentlərin də sayında artım var. Əlbəttə, müraciət maraqlar da çox artıbdır. Sənaye zonasında da həmçinin. Bəli, bəli. Və bu sənaye parkları çərçivəsində infrastrukturlar yaradılır. Su, işıq, qaz təchizatı təmin edilir. Sənaye məhəllələri çərçivəsində, nümunə üçün deyim ki, Neftçalıda sənaye məhəlləsi çərçivəsində bu infrastrukturla yanaşı hissələr tikilir. Böyük, eyni həcmdə hissələr tikilir və bu sahibkarlar üçün sadəcə öz avadanlıqlarını gətirib, orada istehsal sahəsi qurmaqla kifayətlənə bilirlər. Və həm də üzr istəyirəm, biz görürük ki, sənaye parklarının yaradılmasında Azərbaycan üçün, məsəl üçün, indiyə qədər ənənəvi olmayan sahələr, məsəl üçün, əczacılıq, Pirallahı sənaye parkında. Əlbəttə, Pirallahı sənaye parkında artıq yaxınlarda ikinci əczacılıq sahəsində zavodun təməli qoyuldu. Yəni, dövlət bu infrastruktur təminatında həyata keçirdir ki, sahibkarlar üçün yeni istehsal sahəsi yaratmaq istəyənlər üçün
üçün əlverişli şərait olsun ki, onlar çox məsrəf çəkmədən yeni istehsal sahələri qursun. Eyni zamanda İqtisadiyyat Nazirliyi tərəfindən investisiya təşviqi sənədi verilir sahibkarlara. Bu sənədi əldə edən sahibkarlar 7 il müddətinə istehsal sahəsi üçün gətirdikləri, idxal etdikləri deməli avadanlıq, texnoloji deməli avadanlıqlar, qurğular üçün ödəməli olduqları gömrük rüsumlarından, vergi rüsumlarından azad olurlar. 7 il müddətinə gəlir mənfəət vergisinin 50%-ni ödəyirlər. Torpaq, əmlak vergilərindən azad olurlar. Yəni bu kimi stimullar sahibkarların yeni istehsal sahələrini yaratmağa marağını artırır, stimullaşdırır. Və bunlar və bu əlbəttə bundan başqa istehsal olunan məhsulların satışına dəstəyin göstərilməsi, xüsusilə satın almalar prosesində qanunvericiliyə dəyişiklik edildi. İdxal olunan deməli satın almalar prosesində idxal olunan hər hansı bir məhsula bərabər yerli məhsul eyni keyfiyyətdə yerli məhsul təklif olunursa, bu zaman yerli məhsullar 20%-lik üstünlük hüquq əldə elədilər. Bu da onun bir növ yəni istehsal prosesində o belə deyək çox vacib seqmentlərdən biri olan satışda istehsalçılara dəstəkdir. Eyni zamanda yeni institusional bir mexanizm yaradıldı. Ərzaq məhsullarının mərkəzləşmiş qaydada dövlət büdcəsindən dövlət təşkilatları məsələləri üçün alınması ilə bağlı qaydalar təsdiq olundu. Deməli, ərzaq məhsullarının tədarük təchizatı açıq səhmdar cəmiyyəti yaradıldı və bundan başqa ölkə başçısının müvafiq tapşırığına uyğun olaraq kiçik ailə təsərrüfatlarına dəstək məqsədi ilə asan xidmətlər nəzdində abad mərkəzlərin yaradılması ilə bağlı tapşırıq oldu, işlər gedir və bütün kompleks şəkildə bu yanaşma və artıq mən onu da qeyd edeyim ki, və görün əlverişli mühitin nəticəsidir ki, bu gün artıq biz ixracdan danışırıq. Əgər əvvəllər biz sadəcə olaraq daxili bazarın yerli istehsalla təmin olunmasından danışırdıqsa, yəni ona çalışırdıq ki, yəni belə deyək yerli bazar təmin olunsun. Artıq istehsal olunan məhsullar o qədər yüksək səviyyədə rəqabət qabiliyyətli ixrac yönümlüdür ki, və daxili bazarı təmin edirlər. Ona görə ixraca üstünlük verilir. İxrac bazarları, ənənəvi bazarlarla yanaşı yeni bazarlar araşdırılır. Və bunun üçün də deməli ixrac missiyaları təşkil olunur. Bu sahədə qanunvericilik əsası formalaşdırıldı. Made in Azərbaycan brendinin təşviqi ilə bağlı işlər görülür. Xarici ölkələrdə, xarici bazarlarda marketinq fəaliyyəti, eyni zamanda sahibkarlarımızın xarici ölkələrdə patent sertifikat almaları üçün onlara dəstək göstərilməsi, proqram tədqiqat layihələrində iştirakın dövlət tərəfindən belə deyək dəstək ödəniləcək vəsaitin məbləğinin faiz nisbətinin müəyyənləşdirilməsi qaydaları təsdiq olundu. Yəni baxsaq kompleks şəkildə dövlət həm biznes mühitinin yaxşılaşdırılması, həm infrastruktur sahəsində işlərin görülməsi, hansı ki sahibkarlıq üçün çox vacibdir. Vüqar müəllim qeyd elədi. Əgər infrastruktur olmasa, sahibkarlığın inkişafından danışmağa dəyməz. Çünki hər bir şeydə, hər bir sahədə infrastruktur çox, həm turizmin inkişafında, həm istehsal sahələrində, həm xidmətdə infrastruktur birinci növbədədir ki, məhz ilk məqamda infrastruktur, bura həm beynəlxalq magistral yolların, belə deyək ki, avtomobil yollarının yenidən qurulması, dəmir yolu, dəniz sahəsində xidmətlər, tranzit yük daşımalar sahəsində, bəli, deməli, tranzit yük daşımalar sahəsində deməli əlaqələndirmə şurası yaradıldı. Burada da əlbəttə əsas məqsəd vahid tarif siyasətinin həyata keçirilməsi, aidiyyəti qurumların fəaliyyətinin əlaqələndirilməsi idi ki, Azərbaycanın tranzit potensialının daha da inkişaf etdirilməsi. Çünki Azərbaycan şimal, cənub, şərq qərb dəhlizləri üzərində yerləşir və bu əlverişli coğrafi mövqe məhz Azərbaycanın tranzit rolunu artırır. Və bunun üçün də bu görülən işlər bir növ Azərbaycanın tranzit ölkə kimi cəlbediciliyin artırılmasında da əhəmiyyətli rol oynayır. Təşəkkür edirəm. Biz söhbətimizin indiki məqamına qədər olan bütün məlumatları, çıxışlarını, artıqların çıxışlarını qruplaşdırsa, belə aydın olar ki, biz ölkədə biznes subyektləri üçün yaradılmış bütün imkanları, bütün imkanların olması bir çoxlarını ifadə edə bildi, deyə bildi. İndi isə istəyərdim studiyamızın qonağı Bəşir müəllim birbaşa olaraq sahibkarlıqla məşğul olan kəsdi və indiyə qədər danışdıqlarımız haqqında praktik məlumatı o verə bilər. Və istəyərdim elə sizdən bu məlumatı alaq. Yəni, ölkədə aparılan liberallaşdırma siyasəti, iqtisadiyyatın liberallaşdırması siyasəti sırf sizin müəssisənizin timsalında sizə hansı iqtisadi səmərəliliyi verir? Rüfət müəllim, çox sağ olun dəvətinizə görə. Bilirsiniz, ölkədə bugünkü gün bizim həmsöhbətlərimiz qeyd etdiyi kimi yaranmış əlverişli biznes mühiti. Əslində, biz bu mühitin formalaşmasını uzun illər görürük. Bu uzun illər görülən bir işin nəticəsidir.
ardıcıl olarak bilirsiniz ki, bizim fəaliyyət növümüz və fəaliyyət sahəmiz daha çox agrobizneslə bağlıdır, kənd təsərrüfatı ilə bağlıdır. Və kənd təsərrüfatı sayəsində uzun illərdir ki, dövlət dəstəyi hiss olunur və məxsusən mən bunu bütün sahibkarların adından deyə bilərəm ki, biz daimə cənab prezidentin bu sahəyə olan diqqətini və dəstəyini hiss edirik. Və mütəmadir olaraq biz görürük ki, il-ildən daha yaxşı şərait yaradılır. Təşviq mexanizmları, dəstək mexanizmları, kənd təsərrüfatı sahəsi bilirsiniz ki, bütün vergilərdən azaddır. Uzun illərdir kənd təsərrüfatında yanacaq qismətində, toxum qismətində dövlət tərəfindən dəstək verilir və bu ona gətirib çıxardıb ki, bugünkü gün artıq bu sektor artıq demək olar ki, formalaşıb, artıq onun ilkin nailiyyətləri haqqında danışmaq olar. Şəxsən sizin müəssisənizin timsalında, sizin istehsal sahəniz meyvə tərəvəzidir. Meyvə tərəvəzidir, bəli. Bizim Zirək qəsəbəsində müasir istixana kompleksimiz yerləşir. Həmin istixana kompleksində biz deməli, pomidor istehsal edirik və istehsal edilmiş məhsullar 99% ixrac olunur. Made in Azərbaycan brendi altında, yəni... Ümumiyyətlə, alıcıların bilmirəm, siz məmnunluğunu ölçürsünüz, yoxsa yox, belə bir indikator var sizdə, yoxsa yox. Yəni, onlar razıdır, biz qeyd elədik ki, biz daha keyfiyyətli məhsulun Made in Azərbaycan brendi altında istehsalını istəyirik. Yəni, sizin müəssisənizin timsalında bu öz həllini tapır mı? Bilirsiniz, ümumiyyətlə, Azərbaycanın çox böyük ixrac potensialı var. Çünki bizim sahədə istehsal olunan meyvə və tərəvəz, Azərbaycanda istehsal olunan meyvə tərəvəz dünya səviyyəsində ən keyfiyyətli, ən dadlı, yüksək ixrac potensialı olan bir məhsul kimi qarşılanır və sayılır. Və Azərbaycanda artıq bizim timsalımızda, ətrafımızda toplaşan sahibkarların da adından deyə bilərəm, artıq innovativ aqrar sektor yaranıbdır və bütün qurulan bizneslər artıq elmi əsaslarla qurulur və təbii ki, yüksək nəticələr alınır və bütün müasir texnologiyalar bugünkü gün Azərbaycana gətirilib, tətbiq olunub. Yəni, məhsuldarlığı intensiv yolla artırılması. Bütün dünyada bu trenddir. Bəli, mən bu məsələyə qayıdacam, amma mən istəyirəm dövlətin rolunu orada vurgulayam, çünki biz onu vurgulamasaq təbii ki, düzgün olmazdı. Çünki bu işlərin hamısının yaranmasında ilkin addımlarda devlərin çox yüksək, böyük dəstəyi olmuşdu. Bildiyiniz kimi, daha çox bu işlərə İqtisadiyyat Naziri koordinasiya edir və ilk növbədə hər bir sahibkar ilkin investisiya hansısa sahəyə qoyanda sahibkarlara köməkli milli fonduna müraciət edir və güzəşli kreditlərdən istifadə edə bilir. Bu ilkin kapitalizasiyada çox böyük kömək edir. Çünki bu sahələr yenidir və həmin sahələrdə investisiyalar çox riskliyidir və həmin investisiyaların məhz sahibkarlara köməkli milli fonduna, dövlətin vəsaitinə güzəşli şərtlərlə verilməsi həmin investisiyaların ilkin kapitallaşmasının və likvidliyinin riskini çox aşağı salırdı. Onun hesabına ilkin etapda bu müəssisələr yaradıldı. Ondan sonra, indi burada qeyd olundu, mən artıq onun praktik hissəsinə toxunmaq istəyirəm. 2016-cı ildə çox böyük islahatlar baş verdi bizim sahəmizdə. İlk növbədə istehsal etdiyimiz məhsulların ixracı zamanı yaşıl koridor sisteminin tətbiq olunması bu bizə çox böyük rahatçılıq gətirdi bütün sektora. Çünki bilirsiniz ki, meyvə tərəvəz elə bir məhsuldur ki, onlar qısa bir zamanda ixracı nəql olunmalıdır, xarici bazara çatdırılmalıdır və burada bütün proseslərin sürətlənməsi təbii ki, bu prosesə dəstək olur. Məhsul itkisi olmaması üçün. Bəli, bəli, bəli. Ondan başqa, bizim artıq sahibkarların çoxu növbəti məhəlləyə keçib müəssisələrini artırırlar, yeni müəssisələr açırlar. Təbii ki, burada investisiya təşviqinin tətbiq olunması çox böyük stimullaşdırıcı rol oynadı. Bizim müəssisəyə qayıdaraq, bizim şirkətə qayıdaraq, mən deyərdim ki, cənab prezidentin çıxışından sonra ilin əvvəlində və çağırışından sonra istiqamətin qoyulmasından sonra elan olunmuşdu keçən yanvar ayında, 2016-cı ilin yanvar ayında artıq bu bütün islahatlar haqqında elan olmuşdu.
olmuşdu və investisiya təşviqi haqqında da artıq biz onu gözləyirdik və o, həmin mexanizm, mən səhv edəmirəmsə sahib müəllim daha dəqiq deyə bilər, aprel ayında səhv edəmirəmsə tətbiq olundu. O imkan yaratdı ki, biz yeni yaratdığımız müəssisələrdə təxminən 40%-ə kimi ilkin investisiyada qənaət edir. Çünki gətirdiyimiz avadanlıq gömrük rüsumlarından tam azad olunmuşdu. Bu da bilirsiniz ki, böyük bir rəqəm təşkil edir. Onun hesabına biz İsmayıllı rayonunda yeni bir müəssisə təsis elədik. Qənaət hesabında bir rayon. Bəli, pilot layihədə aqroparkdır. Orada intensiv tələbəçilik müəssisəsidir. Ümumiyyətlə, regionların iqtisadi inkişafı üçün bir neçə proqram, iki proqram artıq icra olunur. Üçüncü icra olunur. Və biz regionların da inkişaf səviyyəsinin ən azı bu inkişaf etmiş şəhərlərdə olduğu kimi hansı tədbirləri görməliyik yeni mərhələdə? Ölkə regionlarının inkişafı ölkə başçısının həyata keçirdiyi deməli, iqtisadi siyasətin əsas tərkib hissəsidir. Regionların inkişafı sahəsində artıq 3-cü dövlət proqramı uğurla icra edilməkdədir və bu proqramların əsas məqsədi əlbəttə ölkə regionlarının tarazlı və davamlı sosial-iqtisadi inkişafından nail olmaqdır və bu istiqamətdə konkret olaraq məqsədlər müəyyənləşdirilmişdir. Ki, burada da əsas ölkə regionlarında infrastrukturun yenidən qurulması, sosial infrastrukturun yenidən qurulması, fiziki infrastrukturun yenidən qurulması, sənayenin, kənd təsərrüfatının inkişafı və bu fonda əlbəttə ölkə regionlarında sahibkarlığın inkişafı əsas deməli, önəmli yerlərdən birini tutur. Və əlbəttə, dövlət proqramının icrası ilə şəxsən cənab prezident özü deməli maraqlanır, diqqət mərkəzində saxlayır və regionlara səfər edərkən bilavasitə deməli proqram çərçivəsində həyata keçirilən layihələrin təməl qoyma açılış mərasimində şəxsən iştirak edir, ictimaiyyətin nümayəndələri ilə görüşür, onları maraqlandıran sualları cavablandırır və onların hər hansı bir məsələsini şəxsən onların dilindən eşidərək müvafiq tapşırıqlar verir. Və əlbəttə, hər bir səfərin nəticəsi olaraq əlavə sərəncamlar imzalanır ki, bu da əlavə vəsait deməkdir və dövlət proqramında nəzərdə olan tədbirlərin icrasının sürətləndirilməsi deməkdir. Və əlbəttə, bu fonda əgər biz diqqət yetirsək, görərik ki, həqiqətən bu üç proqramın icrası nəticəsində ölkə regionları yeni bir inkişaf mərhələsinə qədəm qoymuşdur, ölkə regionlarının siması dəyişmişdir, ölkə regionlarında istifadəyə verilən obyektlərə diqqət yetirsək, görərik ki, həqiqətən beynəlxalq standartlara cavab verən rəqabət qabiliyyətli deməli, ixrac yönlü müəssisələr yaradılır və həmin müəssisələrin istehsal elədiyi məhsullar da bugün xarici ölkələrdə Made in Azerbaijan brendi altında təşviq olunur və əlbəttə bu da ölkənin imicinə müsbət təsir edən amillərdən biridir. Azərbaycanda qeyd elədiyi artıq iqtisadiyyat keyfiyyətçi yeni mərhələyə qədəm qoyur və bu keyfiyyətçi yeni mərhələnin konturları strateji yol xəritələrində təsbitini tapıb. Yəni strateji yol xəritələrində bütün prioritetlər və vəzifələr açıq şəkildə bildirilib. Həm güclü tərəflər, həm zəif tərəflər görülməli olan tədbirlər planı. Natıbax xanım, biz bilirik ki, AMÇAM olaraq, yəni Amerika Ticarət Palatası olaraq, siz bir yaxın çıxışınızda qeyd elədiniz, white paper, ağ sənəd mütəmadi olaraq, yəni tövsiyələri özündə əks etdirən ağ sənəd hazırlanır. Və biz bilirik ki, ümumiyyətlə, ictimai müzakirələr keçirildi bütün ölkə boyu strateji yol xəritəsinin tərtib olunmasında və AMÇAM da orada fəal iştirak edirdi. Strateji yol xəritəsində göstərilən vacib bəndlərdən biri ölkəyə birbaşa xarici investisiyalarının cəlb edilməsidir. Və xarici investisiyaların cəlb edilməsi baxımından AMÇAM olaraq siz hansı töhfə, yəni artırılması üçün, investisiyaların artırılması üçün hansı töhfəni verə bilər təşkilatınız? Bir neçə istiqamətdir bizim tövsiyələrimizi bildirmişik və bildirməkdə də davam edirik. Ümumiyyətlə, xəritəyə qayıtmaq istəyirəm. Həqiqətən də çox gözəl bir sənəddir, çox ətraflı bir sənəddir və bildirdiyiniz kimi ölkənin bütün prioritetlərini bildirməklə yanaşı, eyni zamanda bizim çox gözəl SWOT təhlili olmuşdu, bizim zəif və güclü tərəflərimiz orada bildirilmişdi ki, bu da çox gözəl bir başlanğıcdır. Bilirsiniz, bizimlə görüş zamanı cənab prezident də bildirdiyi kimi xarici investisiya sadəcə biz buna maliyyə
axını kimi baxmırıq. Eyni zamanda bu bilikdir, eyni zamanda bu know-how'dur. Texnologiyalardır. Bəli, bu çox önəmlidir. Bu çox önəmlidir. Və biz burada çox danışdıq digər təşviq alətlərindən, mexanizmlərindən, stimullaşdırıcı layihələrdən və dəyişikliklərdən danışdıq. Amma mən bir şeyə də toxunmaq istəyərdim ki, yəni xarici investisiyaların cəlb olunmasında biz eyni zamanda əmək bazarında düşünməliyik. Yəni mən bunu xüsusilə qeyd etmək istəyirəm. Bayaq dediyiniz kimi bizdə ən böyük şirkətlər cəm olunmuşdur və biz onlarla mütəmadi görüşlər zamanı biz belə bir qənaətə gəlirik ki, bugün ölkədə hər kəs qəbul edir ki, bəli, Azərbaycanda çox yüksək ixtisaslı peşəkarlar var, amma bununla belə bəzi sahələrdə qıtlıqla rastlaşırıq. Məsəl üçün, bu daha çox texnologiyalar sahəsində mühəndislərdir, Bəşir müəllim məndən yaxşı bilər, kənd təsərrüfatı sahəsində olan peşəkarların qıtlığı ilə bizim üzvlərimiz və ümumiyyətlə xarici investorlar rastlaşırlar və bildiyiniz kimi Azərbaycanda kvota var, xaricdən işçi qüvvəsinin gətirilməsi kvotası var və burada da müəyyən çətinliklərlə elə də bizim şirkətlərimiz üzləşməkdədir. Çünki biz burada artıq keyfiyyətcə yeni iqtisadiyyatdan danışırıq, yəni texnologiya əsaslı know-how-lardan danışırıq və bunun üçün yeni peşəkarlar ölkəyə gəlməyi və ölkədə onların yetişdirilməsi çox önəmlidir. Bizim gördüyümüz kimi və biz digər nazirliklərlə olduğu kimi bizim Təhsil Nazirliyi də çox gözəl münasibətlərimiz var və biz onlarla da bunu davam edirik və burada mən çox sevinirəm ki, bizdə artıq bu cür peşəkar və sektoral assosiasiyalar yaranır ölkədə. Onların rolu burada əvəz olunmazdır. Çünki biz hələ də yəqin ki, o planlı iqtisadiyyatdan gəldiyimiz üçün hələ də düşünürük ki, hökumət hər şeyin qayğısına qalacaq və hökumət bizə deyəcək ki, bu il üçün 10 aqronom lazımdır, 20 hüquqşünas lazımdır və s. və ilaxır. Əslində, əmək bazarını formalaşdıran və bugünkü reallıqlarda daha çox formalaşdıran özəl sektordur və özəl sektorda öz istəyini və biliyini və ehtiyaclarını çatdırmalıdır hökumətə. Hökumətdən olan, yəni Təhsil Nazirliyindən olan gözləntilərini, təbəqqəsini və ehtiyaclarını bildirməlidir. Bugün bizim palatamız, bəli, biz Amerika Ticaret Palatasıyıq, amma bizdə bəlkə də 40% Azərbaycan yerli şirkətlərimizdir və burada istər kiçik şirkətlərimiz də təmsil olunur, böyük şirkətlərimiz də var, reklam olmasın deyə adlarını çəkməyəcəm. Amma onlar nəyə görə bizim palataya can atırlar? Ona görə ki, palata onlara platforma verir. Bir yerdə bir yerə gəlmək, bir yerə yığışmaq, öz problemlərini müzakirə etmək və problemlərdən həll yollarını birgə tapmağa imkan verir. Və ən önəmli investorların bizdən verdiyi suallardan irəli gələn bizim belə bir fikrimiz də var ki, proqnozlaşdırıla bilinməsi. Yəni, o predictability dediyimiz bir şey var ki, şirkətlər öz xərclərini qısa və orta müddət üçün proqnozlaşdıra bilsinlər. Məsəl üçün, bayaq mən ona görə dedim ki, o hasilatın pay bölgüsü mexanizmi çox gözəl bir mexanizmdir. Azərbaycan investisiyasından investor bilmək istəyir ki, ən azından 3-20, 5-20, düzdür, bayaq danışdıq sahib, mənim də qeyd etdi ki, o 7 illik güzəşlər var, amma bununla belə başqa vergilər var, məsəl üçün. Tək başqa qanun vericiliyi də nəzərdə tutulmuş müddəalar var ki, onları da ölkəyə investor gələndə garantiya istəyir ki, mən bugün bu şərtlə bu investisiyanı yatırıram. Yəni, 2 ildən, 3 ildən, 1 ildən sonra bunun yenidən dəyişəcəyi halda mənim artıq dayanıqlılığım, mənim rentabilliyim, bugünə planlaşdırdığım deyil. Bildiyiniz kimi, onlarda çox gözəl maliyyə planlaşdırılması var, bazarın öyrənilməsi var. Yəni, bu kimi amillər çox önəmlidir. Siz müəyyən məqamları qeyd elədiniz və bildiyimiz qədərilə, ümumiyyətlə, sizin tövsiyələriniz, yəni Amerika Ticaret Palatasının tövsiyələri mütəmadi olaraq nəzərə alınır. Bəli, çox sevindirici haldır. Bizim sözünüzü kəstim, yəni, bizim bu ilki ax sənədimiz artıq ötənir ki, adətindən üzrə, yəni müqayisə etsək, daha uzun zaman aldı sənədi ərsəyə çıxartmaq. Bunun iki səbəbi var idi. Birinci səbəb o idi ki, cənab prezidentlə biz görüşümüz zamanı sənədi haqqında demişdik və cənab prezident birbaşa marağını bildirmişdi sənədlə tanış olmağa. Ona görə biz onun çox vaxtını almamaq məqsədi ilə onun o xülasəsini daha da gücləndirdik və ən önəmli hesab etdiyimiz 16 tövsiyəni ora
daxil etdik. Amma bununla belə bilirsiniz, bizim Ağsənəd, mən bayaq da qeyd etdim, bizim hökumətin bütün qurumlarla çox gözəl münasibətlərimiz var və mütəmadi olaraq sənəd işləndikcə biz onlarla mütəmadi olaraq görüşlər keçirirdik. Və bəzi hallarda biz sənədi yazırdıq, ingilis dilində tərcümə olunur, kommentariyalar yığılır və görürdük ki, artıq bizim dediyimiz öz əksini tapdı. Məsəl üçün, kredit büroları haqqında qanun qəbul olundu. Kənd təsərrüfatında sığorta sisteminin yaradılması artıq öz həllini tapmaq üzrədir. Bir sıra, yəni bir sıra bizim tövsiyələrimiz öz yəni ki öz yerini tapır və bu bizi sevindirməyə bilməz. Və həm də üzr istəyirəm, qeyd edeyim ki, 4 əsas prioritetdən biri də elə insan kapitalının inkişafı. Bəli, insan kapitalının, yəni bizim orada ən birinci mesajımız kommunikasiyanın gücləndirilməsidir. Biz o məqama gəlib çıxmışıq ki, iqtisadiyyatı sahibkarlar formalaşdırırlar və sahibkarların fikrini, rəyini öyrənmədən atılan addımlara bəzi hallarda biz də görürük, müşahidə edirik ki, yenidən qayıdılır və hansı düzəlişlər olunur. Ona görə bu ictimai iştirakçılığın daha da gücləndirilməsi bizim üçün çox önəmlidir. Təşəkkür. Bir məqamı qeyd edeyim, Natavan xanımın çıxışından bağlı. Ümumiyyətlə, kommunikasiya ilə bağlı mütəmadi olaraq yəni özəl sektorla, sahibkarlarla görüşlər müxtəlif formatlarda, həm iki tərəfli, həm çox tərəfli formatlarda görüşlər keçirilir İqtisadiyyat Nazirliyində. Və əlbəttə bunun çox böyük nəticələri olur. Çünki təcrübədə bunlar gündəlik rastlaşdıqları məsələləri qaldırırlar və bu o formatlarda müzakirə olunur və onların səsləndirdikləri təkliflər qeyd olunur. Əlbəttə qanunvericiliyə o istiqamətdə dəyişiklər edilir və bu da öz müsbət nəticəsini verir. Misal üçün biz İqtisadiyyat Nazirliyi olaraq müxtəlif sahələr üzrə sahibkarlarla ayrıca görüşlər təşkil elədik. Keçən il həm şərabçılarla, həm meyvə tərəvə istehsalçıları ilə, ət süd məhsulu istehsalçıları ilə və digər sahələrdə. Və onların təklifləri ilə bağlı müxtəlif qanunvericilik dəyişikliklər edildi. Elə yerli istehsalın dəstəklənməsi məqsədi ilə bəzi deməli gömrük tarifi haqqında qanuna dəyişiklik olundu. Deməli bəzi məhsullara idxalda gömrük rüsumlarının 2 il müddətinə əlavə edilməsi, bu da əlbəttə yerli istehsalın dəstəklənməsi məqsədi ilə olundu ki, bu da həqiqətən öz nəticəsini verdi. Bundan başqa lisenziyalar və icazələr haqqında qanun hazırlananda bu bir ay müddətinə internet səhifəsində yerləşdirildi və orada biz rəylər də aldıq, ictimaiyyətin rəyini də aldıq, nəzər aldıq. Çünki bilavasitə və bu görülən işlər, hansı ki prosedurların sadələşdirilməsi, şəffaflığın təmin edilməsi, dövlət belə qulluqçusu və sahibkar arasındakı təmasın minimuma endirilməsi, məhz bütün bu təkliflər hamısı sahibkarlardan daxil olur. Yəni o görüşlər nəticəsində onların səsləndirdikləri o fikirlər əsasında bu qərarlar qəbul edilir ki, bu da nəticə itibarilə həmin beynəlxalq hesabatlarda müsbət hal kimi qeyd olunur və Azərbaycanın islahatları hər il qeyd olunur. Mən qeyd elədiyim Doing Business hesabatında hər il Azərbaycanın heç olmasa ən azı bir 3 islahatı, yəni 3 islahat keçirdən, deməli belə deyək, ölkələr sırasında 3 islahatı müsbət təcrübə kimi tətbiq olunur. Və bu da öz nəticəsini verməkdədir. Təşəkkür edirəm. Bəli, həm Natavan xanım, yəni sahib müəllimin sözlərinə dəyər verərək, mən ilk növbədə təşəkkürümü bildirmək istəyirəm ki, siz asosiasiyaların olmasına önəmliyini vurguladınız, vacibliyini vurguladınız. Və həmin asosiasiyalardan birini də sədrisiniz, ötən il avqustunda sədrisiniz. Bəli, və mən qeyd eləmək istəyirəm ki, həmin asosiasiya İqtisadiyyat Nazirliyinin dəstəyi ilə yaradılmışdı. Yəni, bugünkü gündə, bugünkü inkişaf tendensiyasına və inkişafın sürətinə baxsaq, mütləq koordinasiya üçün bir platforma lazımdır. Harada ki, sahibkarlar öz fikirlərini, ehtiyaclarını koordinasiya edir və hökumətlə də işin qurulmasında bir koordinasiya platforması üçün çox mühüm bir roldur. Və mən qısaca demək istəyirəm ki, bax, nümunə kimi İqtisadiyyat Nazirliyi ilə biz ixrac missiyaları təşkil olunur. Bu yaxınlarda Belarusiya Respublikasına Cənab Nazirindən Şahin Mustafayevlə səfər olmuşdu və həmin deməli səfərdə 3 dənə asosiasiyanın iştirakçıların narkolar asosiasiyası vardı, meyvə tərəvə istehsalçıları asosiasiyası və şərabçılar asosiasiyası və bu mən ilk dəfə müşahidə etdim.
koordinativ şəkildə nə cür o öz effektini verdi. Yəni aşağıdan yuxarı və yuxarıdan aşağı həm məlumat mübadiləsi, həm qərarların tez alınması, həm operativlik nə cür təmin olundu, rəylərin yığılması. Praktik əhəmiyyətini sürətli praktik addımlar atılır. Almaq çox çətin olardı. Yəni biznesin vahidçəsi, biznesin vahid fikri və bu çox önəmlidir həqiqətən. Bizim 7 komitəmiz var və biz bu komitələrimizdə bunları görürük. Yəni bizim bu sənədimizin ərsəyə gəlməsi bu komitələrin işidir. Təbii ki, mövzu kifayət qədər geniş mövzudur. Yəni həm biznes mühitinin yaxşılaşdırılması istiqamətində,